Dövlət İmtahan Mərkəzi tərəfindən 2018-2019-cu tədris ili üçün ali təhsil məsələlərinə keçirilən qəbul imtahanlarında Gəncə Dövlət Universitetinə 40 ixtisas üzrə 1565 nəfər plan yerinə qarşı 1482 nəfər qəbul olunub. Beləliklə, plan yerlərinin 94,5% doldurub, Gəncə Dövlət Universitetində son 10 ildə qəbul faizində ən yüksək göstərici qeyd alınıb. Bu barədə universitetdə bilik günü münasibəti ilə təşkil olunan mərasim də vurğulanıb. Qəbul imtahanlarında 600 və daha yüksək bal toplayan abituriyentlərdən 14 nəfəri Gəncə Dövlət Universitetini seçib. Universitetə 500 və daha yüksək balla daxil olan tələbələrin sayı isə 101 nəfər olub. Ali təhsil müəssisəsinin fakültələri arasında ən yüksək göstərici xarici dillər və filologiya fakültələrində qeyd alınıb. Qarşıdakı illərdə hazırda universitetin müvafiq kafedralarında işləyən, bu illər ərzində özünü əmək intizamlı işçi kimi göstərən daha bilikli və bacarıqlı laborantlar, eləcə də tədris köməkçi heyətdən olan kadrlar, yaxud doktorantura və dissertantura mərhələlərini uğurla başa vuran gənclər, ali təhsil ocağında pedaqoji fəaliyyətə cəlb edikləri önə çəkilib.